Salam aleykum. Hardayam? Sultepe'deyim. Gelmişim size bir tane değirmanla yüz be yüz. Ara mahallede. Geçen. İki mertebe fason. Super bir tane ev seçmeye. Kıymeti de münasibdi. Yerine göre yolu asfaltı. Kapının ağzına kadar asfaltı. Obyekt hediyeli. Obyekt üstünde paydı ya. Pladiyatı yoktu. Ve burası su basenasıdır. Ev görüntüsü taş üstündedir. Harası bir 15 taş üstündedir. Bura girdim bak garazdı. Boya boy garazı var. Bilen garazdan tanış ola. Həqiqətən ev gözəl idi. Təmir də gözəldi. Bax girdim, maşın saxladım. Yağış qar görmür maşın. Biraz toz qarın. Bax, qəşəng bir dənə qarazım var. Bax, qapını aç. Asfalt. Mərkəzi kanalizasiya, qaz, su, işıq, yəni hər şey var da burada. Onda evdən tanış olaq. Obyekti də yəni ver işlətsinlər. Ayda bir 250-300 manat obyektdən xeyri video tör. 6 podvalda nə istəsən yığa bilərsən. Buradan da ayrıca orada əl damı kimi düzəldiblər. Yəni nə istəsən orada yığa bilərsən. Pəncərələrin qabağı boşdur. Sırf şəxs özünə tikilmiş evdir. Yəni həqiqətən baxan kimi bilinir ki, mayda qoyulub evə. Bura bax. Bunu hansı evi dəyişərsən bu evi? Fikir verir. Bu otur burada, çörəyi bir adı yer seyr elə oranı. Bir dən gəl yanına oturasan, çəkə çəkə baxasan mənzərəyə. Həqiqətən gözəl mənzərəsi var. Şəhəri indi qaranlıq biraz havalara qaralsın. Yəni normal mənzərəsi daha da gözəl görsənəcək. Yəni çöldə də hamam sanuzeli var. Yəni buradan göstereyim. Kombi otağıdır, hamam sanuzeldir. Yəni ora. Çöldə də var, içəridə də var. Evdən tanış ola. Burada bir dənə studiya kuknamızdır. Yəni burada studiya kuknadır. Özləri elə düzəldiblər, böyükdür, həqiqətən çox genişdir. Kuna evin içərisində qalacaq, kombidir, qalacaq. Buradan gəldi, yəni burada hamam sanuzelimizdir. Duş kabin yəni hamısı tam hazırdır. Gəldi, yəni burada dedisk otağımızdır. Buradan da gəldi, yəni burada da dedisk otağıdır. Yani desk otağıdır. Burada orada da bir tane başta bir tane yatak otağımız var. Otakların ölçüsü de normaldir. Şey yani buradan geldi. Bir tane burada böyük zalımız var. Bir tane zal, istəsiz yatak otağı, istəsiz zal kimi, nə kimi istəsiz istifadə edə bilərsiniz. Var radiatorlar yerindədir. Bax, bax. Yani buradan da mənzərəsi var ha. Yani elə bilmə ki mənzərəsi yoxdur. Az pəncərəni seyredin şəhəri. Bütün pəncərələrin raşatkaları da var. Evin qiyməti çox danışdım şey. Qiymət əsas. Qiymət 75 bin manatdır. Yerə alıcılar gəlsin, əlaqə saxlasınlar. Danışıq yerdə olacaq. Sağ olun. Özünüzə yaxşı baxın.